Nağıllar aləmindən izləyicilərimə salam olsun. Belə gözəl bir mənzilimiz satışa çıxıb Xırdalan şəhərində, Abşeron City yaşayış kompleksində yerləşir. 4 otaq bir mənzil. Çox möhtəşəm bir mənzildir. Əşyalı satılır mənzilimiz. 135 kvadratdır. Pol parket. Nə bilim valla bu mənzildə söz ola bilməz də. Həddindən artıq gözəl bir mənzildir, görürsüz. İncəlikləri çox gözəldir mənzilin. Belə geniş koridoru var. Görürsüz. Burası mətbəx hissəsidir. Əziz izləyicilərim. Yəni satış məqsədi ilə bu mənzil remont olunmayıb da, yəni təmir olunmayıb. Şəxsi istifadə üçün təmir olunub. Çox gözəl dizayner işləyib bu mənzilin üstündə həddindən artıq. Hər otaqların hər birisində kondisioneri var. Gördüyünüz kafe hissəsi hər birisi, yəni hər bir otaqda var. Olan yerin hər birisi istipoldur. Mətbəximiz belə gözəldir. 135 kvadratdır mənzilimiz. İki mənzilin birləşməsidir. Mənzildə 2 dənə hamam sanuzeri var. Burası bir hamam sanuzeri. Əşyalı satılır mənzilimiz. Koridor hissəsi böyükdür, çox gözəldir, möhtəşəmdir. Və çox zövqə uyğun, gözəl, balaca, şirin bala üçün belə bir mənzil. Belə bir otaq zövqə uyğun olaraq tam istədiyimiz kimi təmir olunub. İndi isə keçək oğlan uşağı üçün olan otağa. Burası isə oğlan uşağı üçün olan otaqdır. Hədsiz gözəldir. Pol parketdir. Çox bahalı parketdir. Həddindən artıq gözəldir. Bütün otaqların parketi var. Zövqə uyğun olaraq təmiri var. Allah arzusunda olan hər bir kəsə belə gözəl bir mənzil qismət eləsin. Burası isə böyüklər üçün yataq otağı. Belə gözəl yataq otağı var. Otaqların hər birisinin kondisioneri var. Balkona çıxışı var. Tavanı çox gözəldir. 1-2 elektronik